Səhər səhər idi, yatmışdı qardaşım. Durdum bir iki dəfə gəldim, gördüm pis nəfəs alır da. Bunun nəfəs almağında problem var idi. Yaxşı nəfəs ala bilmirdi. Sonra elə yoxlayırdım tez-tez. Bir saat sonra keçdi. Yenə gəldim baxmağa. Gördüm keçinib. Əli zadı qaralıb, dili qaralıbdı. İnfak keçirib, kürək zadı qaralıb. Ay atası ayrılıbdı, ay tosu narkotikdən ölübdü. Tosun atası ilə hal-hazırda, elə buradadır da. Tosu heç bir narkotikdən de istifadə eləmir. Tosun anası da rəhmətə gedib, bugün gün tos da rəhmətə gedib. Heç kimə də pisliyi də keçməyib. Bilənə görə bir gün əvvəl toyda olub tosu. Hə, dünən axşam toyda olubdu. Axşam da normal gəlibdi evə, yatıbdı. İçkili olubdu? Rəhmətə də gedəndə, yox, içkili deyildi. Rəhmətə də gedəndə gün orta 12-yə qalırdı. Tezdən də yana o yatmışam, sonra təzdən bir də yatıbdı. Burası nəfəs almanında problem var idi, çətin nəfəs alırdı. Ciyərlərində problem vardı, bronxlarında, bunun burnunda artıq əti var idi, boğazında artıq əti var idi. Həm də problemli idi da, ona görə nəfəs almanında problem var idi. Çətinlik çəkdi, ona görə də... Ürəyində də problem var idi. Ürək piza tutmuşdu da, belə deyək, ürəyin, ciyərin hamısını pi tutmuşdu, problemli idi. Və hal-hazırda Tosu Zəngilanlı kimi tanınan Əbülfəz Abbasovun dəfn mərasimindəyik. Thank you.